Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında Hökməli qəsəbəsində həyata keçirdikləri növbəti tədbir nəticəsində narkotik vasitələrin satışı ilə məşğul olan daha bir nəfər saxlanılıb. Əməliyyat zamanı həmin qəsəbədə yaşayan Elvin Əlipşanov tutulub. Üzərində şəxsi axtarış aparılan zaman ondan 43 ədəd hazır hökmlər formasında satış üçün qablaşdırılan narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkar edilib. Elvin Əlipşanov ifadəsində heroini sosial şəbəkələr vasitəsilə tanış olduğu şəxsdən əldə etdiyini bildirib. O, Hökməli və ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu qeyd edib. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar Abşeron rayon polis idarəsinin istintak şöbəsinə göndərilir. Saxlanılan şəxsin ətrafında əməliyyat istintak tədbirləri davam etdirilir.